Eğer biz satqınıqsa, onda bu insanlar burada neynir? Dinləməyə gəliblər ki, görsünlər nə danışırıq? Bu insanların hamısını bura gəlməyə nə məcbur edir? Onlar pul üçün bura gəldilər ya məcburiyyət üzündən və ya təhlükələrə görə. Bu sözləri Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Lor əyalətinin Spitak şəhərində tərəfdarları ilə görüşündə deyib. Şübhəsiz biz müharibəni uduzduq və məğlubiyyətə görə məsuliyyət daşıyırıq, amma biz insanların gözlərinə baxmaq haqqını saxladıq deyə Paşinyan vurğuluyub.